3 yaşlı bu uşaq Allah kəlamını əzbərdən oxuyur. Elhamdülillahi 3 yaşlı Zəhra Hüseyn Bakının Nizami rayonunda yaşayır. O 1 yaşından bəri Qurani Kərim oxumağı bacarır. Hələ səlis danışmağı belə bacarmayan 3 yaşlı uşaq Qurandan 37 surəni əzbərdən bilir. Özü də təcvidli şəkildə. Qayril məğdubi aleyhi və ləllin. Zəhranın Quran oxumasında və əzbərləməsində əsas işi anası görüb. Ana tükür. Bu qol açıqdır, bu da qolludur. Babası Hacı Hüseyin Ağa kişi də nəvəsinin bu məharətinə sevinir. Anadan olan vaxtdan onun ailəsi Quranla çalınmışdır. Quranın surələri oxunan vaxtı o diqqətlə qulağa sığdırıb ən körpə vaxtlarında. Artıq 1 yaşında olarkən o kiçik surələrdən İxlasdı, Fələqdi, Nasdı bu surələri əzbər bilirdi. Baba nəvəsinin bu bacarığını Allah vergisi adlandırır. Təzə dil açandan, yəni bu çox inanılası bir şeydir. Allah Teala'nın bəxşidir, əlbəttə Allah'ın bəxşidir ki, 1 yaşında 3 surəni artıq o əzbər bilirdi. Hansı ki uşaqlar vaxtı artıq ya ata, ana sözü deyə bilirdi. Ondan sonra 2 yaşında 5-6 surəni, 7-8 surəni öyrəndi. Rabbika fahaddis ma'tan.